Bugün torpaqlarımızın hər nöqtəsində iş görülür. Azərbaycan insanının fədakar əməyi işğaldan azad olunan torpağımıza yenidən can verir. Yəqin ki, düşünmüşsünüz, o torpaqlarda tikinti, bərpa quruculuq işlərində çalışanların bir vaxtlar qalmağa belə yeri yox idi. Düzdür, yavaş-yavaş bu proses tənzimlənir, amma yenə də çətinliklər var. İndi isə artıq sakinlərlə yanaşı xarici qonaqlar da işğaldan azad olunan torpaqlara səfər edirlər. Turistlərin Cənnət Qarabağa səyahət edəcəyi günlərə də lap az qalıb. Qarabağda qonaqlama yerlərinin təşkili, otel və hostellərin tikintisi ilə bağlı yeniliklərdən xəbər tutaq. İşğaldan azad olunan ərazilərin yüksək turizm potensialı nəzərə alınaraq infrastrukturun bərpa edilməsi istiqamətində layihələr nəzərdən keçirilir. Otel və qonaqlama mərkəzlərinin yaradılması diqqət mərkəzində saxlanılır. Bu işdə sahibkarlar da olduqca maraqlıdırlar. Mehmanxana və ona bərabər tutulan obyektlərin tikilməsi ilə bağlı və eyni zamanda müxtəlif xarici sərmayələrin cəlb olunması, təbii ki, marşrutlar, turizm marşrutları işlərini hazırlandıqdan sonra burada təbii ki, kadr məsələsi də çox ciddi müzakirə mövzudur və bunun üzərində də biz işləməliyik. Əsasən, qeyd etdiyim kimi, yəni Şuşa və onun ətrafı, Füzuli, Zəngilan, yəni bugün artıq Qubadlı və Cəbrayılda da gördüyünüz kimi dövlətin infrastruktur layihələrdə uğurlu iştirakı qısa bir zamanda yatırım imkanlarını və investisiya mühitinin daha da əlverişli olması üçün şərait yaradır. Mehmanxana tikintisində maraqlı olan sahibkarlar öz ideyalarını reallaşdırmaq üçün müvafiq dövlət qurumlarına müraciət edə bilərlər. Çünki artıq qonaqlama yerlərinin hansı ərazilərdə yaradılacağı ilə bağlı ilkin istiqamətlər də mövcuddur. Daha çox biz deyərdik ki, bugün baxdığımızda Xocavənd rayonu ərazisində turizm potensiallı ərazilər, eyni zamanda Tətər rayonunun işğaldan azad olunmuş ərazilərində, Suqovuşan qəsəbəsində deməli, gələcəkdə yaradılacaq turizm kompleksi tərkibində qonaqlama yerlərinin olunması olduqca labuddur. Ümumiyyətlə götürdüyümüzdə Qarabağın istənilən nöqtəsində əlbəttə ki, hər birimizin arzusudur ki, burada mehmanxanalar tikintisi aparılsın. Ekspertlər hesab edir ki, bu yöndə Dövlət Turizm Agentliyi və onun əməkdaşlıq etdiyi ictimai birliklər birgə çalışmalı və daha müasir turizm obyektlərinin yaradılması üçün səy göstərməlidirlər.